Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Müslüman, mühterem, kardeş ve bacılarım. Dünen biz Felek suresini okuduk ve bilmek lazımdır ki Felek suresi Medine surelerindendir. Ve Felek suresinin fazileti hakkında Peygamberimiz sallallahu aleyhi ve sellem çoxlu fəziləti barəsində hədislər demişdir. Necə ki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem hədislərin birində buyurur: An Uqbata İbni Amirin qala qala Rasulullah sallallahu aleyhi ve sellem Ələm tərə ayətin unzilət həzihil leylətə ləm yura mithluhunnə qat Qul əuzu bi Rabbil fələq وَقُلْ اَعُوذُ بِرَبِّ النَّاسِ Necə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem sahabəyə Uqbə ibn Amirə radiyallahu anhə buyurur ki أَلَمْ تَرَ آيَاتٍ أُنْزِلَتْ هَذِهِ اللَّيْلَةِ لَمْ يُرَى مِثْلُهُنَّ قَطْ Bu iki surə barəsində Fələk və İxlas surəsinin fəziləti barəsində buyurur ki onun fəziləti qədər onun misli qədər ona oxşayan heç bir surə nazil olmamışdır. Və bu da Peyğəmbərimiz sallallahu aleyhi və səlləm tərəfindən Fələk surəsinə olan bir diqqətdir. Və ona onun kimi heç bir surə nazil olmamışdır. Ona oxşayan heç bir surə hələn yoxdur deyə buyurmuşdur. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Yenə də Uqbaya radiyallahu anhə buyurur Ya Uqayb Ələ ualliməkə Surəteyni min xayri surəteyni Qara'a bihimən nəsu Qultu bələ ya Rasuləllah Fəəqrəəni Qul əuzu bi Rabbil fələq Və qul əuzu bi Rabbil nəs Thümmə uqiyməti saləh Fətəqəddəmə Rasulullah sallallahu aleyhi və səlləm Fəqara'a bihimə ثم مر بي فقال كيف رأيت يا عقيب اقرأ بهما كلما نمت وكلما قمت Peygamberimiz sallallahu aleyhi ve sellem sahabeye buyurur sana iki sure öğreteceğim ki bütün insanların okuduğu surelerin en faziletlisidir Peygamberimiz sallallahu aleyhi ve sellem sahabeye buyurur ya Ukbe ya Ukayb sana iki sure öğreteceğim ki Bütün insanların oxuduğu ən fəzilətli surələrdir. Və təhabə, bələ ya Rasulallah, öyrət ey Allahın elçisi, de. Və təhabə deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm mənə qul əuzu bi Rabbil fələq və qul əuzu bi Rabbin nəs surələrini oxutdurdu. Sonra isə namazın iqaməsi verildi və Peyğəmbər sallallahu aleyhi və səlləm namaz qıldırdı və Bu iki surəni oxudu və sonra isə sahabəyə dedi İqra bihimə kulləmə nimtə və kulləmə qumt Oyandıqda və yatdıqda bu iki surəni oxu Və buna da muavvazətəyin deyirlər Və ixlasla fələk və nəs surələrini ümumən insan oyandıqda və yatdıqda oxuması böyük fəzilətlidir Və Peyğəmbər sallallahu aleyhi və səlləm Yenə də Uqbət ibn-i Amir Rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Buyurdu Uqbə deyir Qalə əmərəni Rasulullah sallallahu aleyhi və səlləm Ən əqra'a bil muavvizətəni Fî duburi kulli salatin Peyğəmbər sallallahu aleyhi və səlləm Bütün namazların sonunda İxlas, fələk, nəs surələrini oxumağı dedi. Dedi ki, bu surələri oxuyun və bu surələrin mənası dərindir. İxlas surəsi bir təvhid surəsidir. Tək Allahlığa çağıran böyük bir fəzlətli bir surələrdən biridir. Fələk və nəs surələri isə insanın həyatını dəyişdirən və həmin insanı pislikdən, şeytanın şərindən
sehirden, sehirbazlardan koruyan surelerdendir. Ve bu sure Peygamberimiz sallallahu aleyhi ve sellem hemin sure hakkında buyurur ki: "Mâ se'ele sâilun bimithliha ve lâ iste'âze musta'îzun bimithliha." Bu sureleri okuyarken o sure kimi dua eden olmaz. Yani bu surenin istediği bir şey, Allah'tan ne istiyorsan, ve min şerri hasidin izâ hased, hased edenin hasedinden, şeytanın vesvesesinden, Allah'tan isteyirsen ki Allah subhanahu ve teala seni bu şeylerden korusun. Ve Peygamber sallallahu aleyhi ve sellem buyurur: "Mâ se'ele sâilun bimithliha." Ona okşar hiç kim dua etmedi. "Ve lâ iste'âze musta'îzun bimithliha." Ve ona okşar hiç kim bu formada Allah'a sığınmadı. Ve hemçinin Peygamberimiz sallallahu aleyhi ve sellem nece Âişe anamızın, müminlerin anası olan Âişe radıyallahu anhadan rivayet eden hadiste Peygamber sallallahu aleyhi ve sellem enne Resulallah sallallahu aleyhi ve sellem kâne yakra'a bihinne ve yenfusu fî keffeyhi ve yemsahu bihima ra'sehu ve vecheh ve mâ akbele min cesedih. Peygamberimiz sallallahu aleyhi ve sellem yatarken bu sureleri okuyardı, sonra ise ovucuna üfürerdi ve sonra ise başından başlayarak bedenine doğru çekerdi ellerini. Ve bu da dalalet edir ki bu surenin fezletine, açık aydın bir dalalettir. Ve hemçinin yine de müminlerin anası olan Aişe radıyallahu anhadan rivayet edilen hadiste enne Resulallah sallallahu aleyhi ve sellem kâne izâ işteka yakara'u alâ nefsihi el muavvedeteyni ve yenfuthu felemmâ iştedde vaca'uhu kuntu akra aleyhi el muavvedeten ve emsahu biyedihi aleyh raca'a bereketiha. Peygamberimiz sallallahu aleyhi ve sellem ağrı hissedende, her hansı bir bedeninde ağrı olanda hemin İhlas, Felek ve Nes surelerini okuyardı. Ve Aişe radıyallahu anh'a buyurur ki Peygamberimiz sallallahu aleyhi ve sellem hasta olanda ben hemin bu Felek, İhlas, Nes surelerini okuyardım ve ovucuma üfürerdim. Ve sonra ise Peygamberimiz sallallahu aleyhi ve sellemin ağrı olan yerine çekerdim. Raca'a bereketiha, onun bereketini Allah'tan rica ederek. Ve bu sureler bereketlidir, Allah yanında kadir kıymetlidir. İndi ise gelin bu surelerin manasına bakalım. Gelin görek sen Allah'tan bu surelerle, yani felekle ne isteyirsen. Uca Rabbimiz buyurur: "Kul e'ûzu bi rabbil felak." De, sığınıram sübhün Rabbine. De, sığınıram seher çağının Rabbine. O da Allah'dır. İnsan oyanarken eğer bu sureni okuyarsa, görün ne güzel duadır. İnsan yuhudan oyandı ve deyir: "Kul e'udu bi rabbil felak." Sübhün, sabahın Rabbine sığınıram. Başıma gelen musibetten, başıma gelen problemden, başıma gelen hastalıktan, başıma gelen felaketten ve ölümden sübhün Rabbine sığınıram. Ona göre Peygamber sallallahu aleyhi ve sellem sahabeye duranda ve yatanda bu sureni okumağı emretti. Min şerri mâ halak, mehlukatın şerrinden yine de Rabbime sığınıram. Ve bilir ki Peygamberimiz sallallahu aleyhi ve sellem her zaman insanları öz nefsinin islahına ve terbiyesine çağırmıştır. Ve Allah subhanahu ve teala insanları bir kalpte yaratmamıştır. Onlardan bazıları pis niyetli, bazıları kin kudretli, bazıları günah içinde ve bazıları pis fikirli bir insanlardır. Ve Allah'ın mehlukatlarıdır. Ve sen de bu sureni okuyarken deyirsen min şerri mâ halak, mehlukatın şerrinden, insanların, cinlerin, pisliklerin, kin kudret olanların, pis niyetlilerin
şerrinden Allah'a sığınıram. Ve min şerri gâsikin izâ vekab, çöken zulmetin şerrinden, karanlıktan. Çünkü zulmet vakti fitne fesat çoxalır. Zulmet vakti insanlar ağlını itirir. Ve bakırsan ki ekser günahların ve ekser problemlerin ve ekser ölüm hadiselerin məhz akşam vakti baş verdiğini görersen. Ve min şerri gâsikin izâ vekab, çöken zulmetin şerrinden Allah'a sığınıram. Ve sen bu duanı ederken ve bu surəni oxuyarken en birinci her harfine göre 10 savab alırsan 1. İkinci Allah'a yakınlaşırsan 2. Üçüncü Peygamber sallallahu aleyhi ve sellemin emrettiği bir emre tabi olursan ve bununla da yine de Allah'ın razılığını kazanırsan 3. Ve həmin bu duaları oxuyarken başına gələn müsibət fəlakətdən Allah subhanahu wa ta'ala səni uzaqlaşdırır. 4. Və min şərrin nəffəsəti fil uqad, düğünlərə üfürən cadugar qadınların şərindən. Və bu böyük bir problemdir. Bugün sehir, sehirbazlıq, cinlərlə əlaqə çoxalır və insanlar Allahın yolundan azıblar və açıq aydın haram olan bir əmələ giriblər və küfürdür bu əməl. Onlardan istəmək, onların yanına getmək, onlarda hər hansı bir kömək tələb etmək bu küfürdür. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur: Mən ətə kəhinən əv səhiran fəsaddəqəhu bimə yəqul fəqad kəfərə bimə unzilə alə Muhammed sallallahu aleyhi və səlləm. Kim sehirbazın və ya kahinin yanına gedərsə və onun dediyini təsdiq edərsə, Məhəmmədə nazil olana küfr etmişdir. Və həmçinin televiziyada gedən bəzi münəccimlər, şeytanlar, şeytanları qulluq edənlər, mənə vergi verilib adı ilə insanların pullarını yiyənlər, həmçinin bunlara da baxmaq olmaz, onlara da qulaq asmaq olmaz, bu haramdır. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur: Mən ətə kəhinən əv səhiran fəsələhu, ondan bir şey soruşarsa, ondan bir şey öyrənərsə, ondan bir şey tələb edərsə, ləm yuqbəl, ləm tuqbəl salatuhu 40 yevmə, onun 40 gün namazı qəbul olunmaz. Namaz qılanın 40 gün namazı qəbul olunmazsa, namaz qılmayanın vay halına. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bu əməli küfür adlandırmışdır. Və bu əməl küfürdür. Və ona görə insan sığınmalıdır Allaha. Və min şərrin nəffəsəti fil uqad, düğünlərə üfürən sehirbazların, cadugarların şərindən Allaha sığınıram. Və sən oyanarkən, yatarkən bu surəni oxusan, sənə edilən hər hansı bir vəsvəsə, sənə qarşı edilən hər hansı bir sehir, inşallah bu sənin başına gəlməz və səndən uzaqlaşar. وَمِنْ شَرِّ حَاسِدٍ اِذَا حَسَدْ, və həsəd apardığı zaman paxılın şərindən Allaha sığınıram. Və bu həsəd bir xəstəlikdir. Həsəd aparmaq olmaz. İnsan Allahın ona verdiyi hər bir şeyə razı olmalıdır, şükr etməlidir. Uca Rəbbimiz buyurur: لَاِنْ شَكَرْتُمْ لَاَزِيدَنَّكُمْ, əgər mənə şükr etsəniz, sizə olan neymətimi artıraram. Və insan heç zaman, heç bir zaman özündən yuxarılara baxmamalıdır. Hər zaman özündən aşağıya bax. Bil ki, səndən də pis yaşayan var. Bil ki, səndən də pis olan var. Bil ki, səndən də pis günlər yaşayanlar olub. Səndən də pis xəstəliklər olanlar da var. Və hər zaman şükr et. Və Rəbbinə şükr et. Və o zaman qəlbin salamat olar. Və Peyğəmbər sallallahu aleyhi və səlləm mömini vəsf edərkən belə buyurur: Möminin işi necə də qəribədir. İn asabət hudarra fəsabara fəkənə xayran ləh, başına bir müsibət gəldikdə səbr edər və də o səbirdə onun üçün xeyirli olar. Və in asabət husarra şəkərə fəkənə xayran ləh, başına bir xeyir gəldikdə isə şükr edər, o da onun üçün xeyirli olar.
Ve bil ki her bir musibetten sonra bir fereç var, bir kurtuluş var. Her bir problemden sonra, her bir çetinliğden sonra bir hasanlık var. Nece uca Rabbimiz buyurur, her bir çetinliğden sonra bir hasanlık var. Ve hesed aparmak yalnız hayırlı şeylerde olar. Ve Peygamberimiz sallallahu aleyhi ve sellem Kur'an okuyana hesed aparmağı hesetten saymayıp veya Allah yolunda gece gündüz xərcləyənə hesed aparmaq olar, bu hesetten değil. Ve ona göre Peygamber sallallahu aleyhi ve sellem Kur'an okumağı ve kim ki yaxşı Kur'an okuyorsa ve bir insan deyir ki, kaş mən de onun kimi Kur'an okuyardım ve ona hesed edilsə yaxşı mənadan, Resulullah onu hesetten saymayıb. Ve bu da bu əməlin Allah yanında fəzlətli olmasına beraber fəzlətli olmasını göstərir. Ve Peygamberimiz sallallahu aleyhi ve sellem bu hədistə iki dənə əməl sayır. Onlardan birincisi gecə və gündüz Allahın kitabını tilavət edən şəxs və ikincisi gecə və gündüz Allah yolunda xərcləyən bir şəxslə. Və görün ki, Quran oxumaq Allah yolunda gecə və gündüz malını xərcləyənlə bir səviyyədə tutulub. Və bu da bir ibrətdir və bu da bir fəzlətdir. Əgər Allah yolunda gecə gündüz xərcləyə bilmirsənsə, Quran oxu və onun savabını al.